İslam'a xidmət eləmək valla böyük neymətdir. Amma nədən oldu? Əynlərdə giyiniblər xidmətçilər. Allah şahiddir ki, mən fərqində sözün nə böyük neymət verdi. Həqiqətən böyük neymət verdi. Qədrin bilin. Allah biz istədiyi bir yerdə deyil, qədrin bilməsə alar əməlindən başqasına verərəm. Başqası da o qədər ki. Alar əməlindən verərəm başqasına. Böyük neymətdir bunlar. Xəbərimiz yoxdur. Peyğəmbər Rəsul-i Əkrəm müharibənin biri qutardı, ikinci tapşırıq Allahdan gəldi ki, Rumlularla müharibəyə getməlidir. Peyğəmbər gəldi qoşuna dedi ki, gedirik müharibəyə. Bir qrupu gəldi, 5-6 nəfər dayandı Peyğəmbərin yanında. Peyğəmbər getmək istəyirik. Nə olub gedəndə? Dedi, amma minikimiz yox, atımız yox, dəvəmiz yox, bizə nəsə ver, silahımız yox, yəni qılıncımız yox. Dedi, yoxdur. Gedir, əslində gedir, gedə bilmərsiniz. Başarlar ağlamaq. Ayə baxın. Bunlara görə ayə nazildir. Həmən o getməyənlərə görə ya, ürəkləri qalıb xidmətdə, xidmət eləyə bilməyib, göz yaşı tökür, onun üçün ayə nazil oldu. Ayə də bundan ibarətdir ki, Allah Taala buyurdu ki, təfiqdu minət dəmi, gözlərindən yaş axır, tövbə surəsindədir. Gözlərindən tövbə 92-ci ayə, gözlərindən yaş axır ki, niyə bizə bu xidmət nəsib olmadı? Sən hələ eləməyib, bunun üçün ayə nazil oldu. Biz niyə? Çünki bu insanlar nemətdən məhrum olduğunu hiss ediblər. Nemət olduğunu hiss ediblər xidmətin. Ondan məhrum olduğuna görə ağlayırsa Allah deyir sənə görə ayə nazildir. Gəlir, çatır.